Dördəm olacağını eşidəndə çox həyecanlandım. İnşallah onları cəmiyyətə faydalı vətəndaş kimi yetişdirəcəyik. Bu sözləri jurnalistlərə açıqlamasında dördəmin anası 29 yaşlı Aynur Məmmədli Ədliyyə Nazirliyi tərəfindən uşaqların təntənəli sürətdə sənədlərinin təqdim edilməsi mərasimində deyib. O bildirib ki, dördəm ilk övladlarından 7 il sonra dünyaya gəlib. Yoldaşımın da mənim də ailələrimizdə əkizlər var. Uşaqların nənəsi özü də əkiz tayıdır. Uşaqlar perinatoloji mərkəzdə dünyaya gəliblər. Mehriban, Heydər, İlham və Ərdoğan adlarını uşaqlara qoynataq qoyub. Ana deyir ki, uşaqların sağlamlığı qaydasındadır. Qızımın çəkisi 1 kilo 200 qram, 2 oğlum 1 kilo 300 qram, biri isə 1 kilo 400 qramdır. Həkimlər hər şeyin yaxşı olduğunu deyirlər. Qeyd etdək ki, ailə əslən Zəngilan'dandır. Bakıda Xətai rayonunda yaşayır.